Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayrun nâsirin ve muîn. İnsanda bazen bazı suallar yaranır. Ne için? Niye? Ne için belədir? Bu yaxşı əlamətdir. Yəqaza deyilən bir hal var. Yəqaza. Bunun mənası oyanmaq deməkdir ərəb dilində. Yuxudan oyanmağa yəqaza deyərlər. Mənəviyyat aləmində mənəvi yuxudan ayılmağa ona da yəqaza deyirlər, amma onun birinci əlaməti budur ki, insan sual verir, ilahi nə üçün belədir? İnsan ki, sual verdi, ilahi nə üçün belədir? Nə üçün məndə bu hal var? Nə üçün məndə belə şey var? Nə üçün filan şey yoxdur? Elə ki, insan bax, bunu dedi, bilsin ki, o ayılıb. O yəqazədədir, ayılıb. Hz. Əli aleyhisselam buyurur ki, Ən-nası niyamun İza matu intəbəhu. İnsanlar yatıblar, elə ki, öldülər, oyanacaqlar. Amma Allah Teala nəsib eləyib həmən insana ki, o bu dünyada ayılır, oyanır. Allah ona nəsib eləyir. Allah ona lütf eləyir. Allah öz nemətini ona bəxş eləyir. Bu Allahın böyük nemətidir oyanmaq, oyanış. O sualın verilməsi çox böyük bir nemətdir. Əslində bütün problemlər ondadır ki, insan ayılmır. Nə qədər hər gün mənzərələr görür, nə qədər ibrətlər görür, nə qədər nəsihətlər eşidir. Amma yenə qəflət yuxusundan oyanmır. Qəflət yuxusundan oyandı, bilsin ki, Allahın böyük bir lütfidir. İnsan desə ki, ilahi, nə üçün mən namazdan ləzzət ala bilmirəm? Nə üçün ibadətdən ləzzət ala bilmirəm? İlahi, nəyə görə mən həvəssiz namaza dururam? Məndə o həvəs olmur. Həmən insan böyük xoşbəxtdir. Əgər bu sualı özünə verirsə, özünü görürsə ki, o namazdan hal ala bilmir, o namazdan ləzzət ala bilmir, özünü görürsə, müayinə eləyə bilirsə, demək ki, o böyük xoşbəxtdir. Onun üçün çalışmalıdır. Biz ibadətə süslükdən danışırdıq. Nə üçün insan bəzən ibadətə süst yanaşır, həvəssiz yanaşır? Müxtəlif səbəblərini qeyd elədik. İmam Səccad əleyhissalamın bir duası var. Əbu Həmzəyi Sumali. İmamın çox görkəmli səhabələrindən biri idi. İmam ona bu duanı öyrədir, deyir ki, bu duanı atam İmam Baqir əleyhissalam Ramazan ayının səhərlərində oxuyardı. Çox uzun bir duadır. Elə bir duadır ki, bütün mərifətlər orada qeyd olunub. Bütün səbəblər, bütün nəticələr, hansı işin səbəbi nədir, hansı iş, məsələn, gəlib bu yerə çatıbsa, hansı əməl səbəb olub gəlib bu işə yerə çatıb? Mənəviyyət aləmində, mərifət aləmində. İmam Səccad əleyhissalam həmən duada buyurur ki, İlahi, mən həmişə namaza hazır oluram. İstəyirəm ki, gəlim səninlə danışım, ibadət eləyim, namaz qılım. İstəyirəm səninlə dərdləşim, mənə halsızlıq hakim olur. Hey, istəyirəm ki, halla gəlim, həvəslə gəlim, həvəssiz oluram. İlahi, bunun səbəbi nədir görəsən? Sayır, bir-bir səbəblərini sayır. İlahi, ləalləkə rəaytəni müstəxiffən bi haqqikə fəəqsaytəni. İlahi, bəlkə gördün ki, sənin haqqına mən yüngül yanaşıram, ona görə mən bu xoşbəxtlikdən uzaqlaşdırmışam. Əv ləalləkə rəaytəni mu'ridan ənkə fəqaləytəni. İlahi, bəlkə gördün, sənə arxa çevirmişəm, ona görə məni tərk eləmişsən. Əv ləalləkə vəcəttəni fi məqamil kazibinə fərafadtəni.
İlahi, bəlkə məni yalancıların cərgəsində gördün, ona görə mən öz dinindən uzaqlaşdırmışsan, öz ibadətindən uzaqlaşdırmışsan. Ekə yalan demişəm sənə. Əv ləalləkə rəaytəni qeyrə şakirin li nə'maikə fəhərəmtəni. İlahi, bəlkə gördün sənin nimətlər və şükür eləmirəm, ona görə məni məhrum eləmişsən. Əv ləalləkə fəqəttəni min məcalisil uləma fəxəzəltəni. Bəlkə gördün, mən alimlərin məclislərində iştirak eləmirəm. Ona görə məni, öz köməyini məndən əsirgədin. Alimlərin, din alimlərinin məclisində əyləşmək, onların sözlərini dinləmək, onlarla dostluq etmək insanı qəflət yuxusundan ayıldar. Çox təkid olunub. Əv ləalləkə rəaytəni fil qafilinə fə min rəhmətikə ayəstəni. İlahi, bəlkə gördün, mən qafiləm, qafil olmuşam, qəflət yuxusundayam, ona görə rəhmətindən məni məyus eləmisən. Əv ləalləkə rəaytəni əlifu məcalisəl bəttalinə fə bəyni və bəynəhum qəlləytəni. İlahi, bəlkə gördün, mən batil əhli ilə dostluq eləyirəm. Batil əhli ilə qaynayıb qarışıram. Ona görə mənimlə onlar arasında dostluq eləmiş, dostluq yaratmışsan. Əv ləalləkə bi cürmi və cərirəti qafəytəni. Bəlkə ilahi, məni öz günahımla baş-başa buraxmışsan. Öz günahlarımla baş-başa buraxmışsan ki, mən ey günahla başım qarışsın və o cürdə dünyadan köçüm. Əv ləalləkə bi qilləti həyai minkə cazəytəni. İlahi, bəlkə gördün, səndən həya eləmirəm, həyasızlıq eləyirəm, sənin qarşında, sənin əmrindən çıxıram, ona görə məni cəza vermişsən bəlkə. Bax, bu səbəbləri bir-bir sayır İmam Zeynul Abidin əleyhissalam. Çox gözəl, görkəmli bir duadır. İlahi, günahlar nəticəsində lal olmuş dillərlə səni çağırıram. Günah vadisində itib batan bir qəlblə sənə tərəf gəlirəm. Öz rəhmətini mənə şamil elə. Zikrivin şirinliyini mənə nəsib elə. İbadətivin həlavətini, ibadətin şirinliyini mənə nəsib elə. Bunu bir-bir İmam Zeynul Abidin əleyhissalam həmən duada zikr eləyir. Allah təala İmam Zeynul Abidin əleyhissalamın o etdiyi duaları bizim barəmizdə də qəbul eləsin inşallah. Və salamu aleykum və rəhmətullahi və bərakatuhu.